Ağlama Sevdam poemasından son görüş. 5-ci fəsil. Sevda inanmırdı bu olanlara. İndi gördüğünü yuxu sanırdı. Salıb xatirinə son görüşünü, mehmanı necə var, elə anırdı. O günü gəlmişdi hədiyələrlə. Kənddəki döyüşdən söhbət salmışdı. Həvəslə seçdiyi payın içində gəlinlik paltarı bizi yazmışdı. Şərf, xına, corablar, dırnaq boyası, bütün hədiyələr ürək açardı. Kənardan tamaşa edən Sevdanın allanıb yanağı işıq saçardı. Mehman deyərdi ki, darıxma gülüm. Dava tez qurtarar, ayrılıb bitər. Taparıq saadəti dağlar qoynunda, hicranın həsrəti yox olub bitər. Baxardı Sevdanın ala gözünə, məhəbbət qoynunda ülfət gəzərdi. Gah da ki xəyalən gedib dağlara, dağınlıq saçlara çiçək düzərdi. Hərdəmdə pərləyib baxışlarını, diqqət kəsilərdi o ala gözə. Baxışlar toqquşub qarşılaşanda, xəfifcə qızartı çəkərdi üzə. Mehman danışardı şücaətindən, vətənə, torpağa sədaqətindən, saf təmiz eşqindən, məhəbbətindən, bir ala gözlünün eşq həsrətindən. Dağların çayı tək coşub daşardı, Sevda qürur duyar, fəxrin yaşardı. Mehman getməliydi, ayağa qalxdı, zamanı qınadı, nə tez haqladı. Hicranın acısını duyan Sevdamız kövrəlib özünü güclə saxladı. Ay qız, heç darıxma dedi Sevdaya. İnan ki toyumuz olacaq bu yaz. Kövrətdin məni də, ay canı yanmış. Visala getməyə lap az qalıb, az. Gəl yaxşı yadımda saxla bunları. Mənim xislətimdə yoxdur xəyanət. Vəsiyyət eyləmiş bizə babalar. Vətən torpaqları bizə əmanət. Çağırsa ölümə həmən gedərəm. Canımı hər zaman fəda edərəm. Olaram düşmənə amansız, qansız. Vətən ürəyimdir, ölərəm onsuz. Cənnət torpağımı yağlar alsa, özümə bir ölüm dilərəm gülüm. Gülləsi dağların bağrını yarsa, onsuz yaşamaram, ölərəm gülüm. Dağları yamacı laləri nərgiz, şırşır buraqların suları təmiz. Torpaq mənim üçün hər şeydən əziz, ona xor baxanı silərəm gülüm. Hər dəfə mən sənə deyirəm bunu, sevgimi vermərəm mən hər yetənə. Səni çox sevirəm, amma unutma, bu canım qurbandır doğma vətənə. Birdən şəhid oldum, vüqarla dayan. Axtar tap özündə rahatlıq, hüzur. Eşqini baş tacım biləcəm gülüm. Görəndə üzündə əzəmət, qürur. Görüşdü, ayrıldı, çıxdı qapıdan. Ovucunda əlinin istisi qaldı. Mehman bir daha ta geri dönmədi. Alovlu bir eşqin istisi qaldı. O gündən də küsüb həyatdan, qəm qüssə çələngi toxudu Sevda. Yatmayıb gecələr səhərə qədər, həsrət nəğməsini oxudu Sevda. Həsrət nəğməsini oxudu Sevda.